Lənkəran şəhər rayon polis şöbəsinin Dövlət Yol Polisi bölməsinin əməkdaşları şəhər ərazisində xidmət apararkən dövlət nömrə nişanları üzərində olmayan Xəzər markalı avtomobilin çox avazlı səss siqnalından istifadə etdiyi müəyyən olunub. DİN-in mətbuat xidmətinin Lənkəran dəqiqonal qrupundan BakuPost-a verilən xəbərə görə, həmin nəqliyyat vasitəsi saxlanıldıqdan sonra sürücü Lənkəran rayon sakini Fərid Salayevə qanunvericiliyin tələbləri izah edildiyi zaman o Polisin qanuni tələblərinə tabe olmayaraq ictimai qaydanı nümayişkaranə şəkildə pozan hərəkətlərə yol verib. Bununla yanaşı sürücünün narkotik vasitədən istifadə etməsinə şübhələr yarandığından onun müvafiq tibbi müayinədən keçməsi təmin edilib. Müayinənin nəticəsində Salayevin narkotik vasitədən istifadə etdiyi müəyyən olunub. Bundan əlavə həmin sürücünün məsuliyyətdən yayınmaq üçün nəqliyyat vasitəsinin dövlət nömrə nişanlarına qanunsuz olaraq müdaxilələr etdiyi də məlum olub. Aşkarlanan hallarla bağlı həmin şəxs barəsində inzibati xətalar məcəlləsinin müvafiq maddələri ilə protokol tərtib olunaraq baxılması üçün rayon məhkəməsinə göndərilib. Məhkəmənin qərarı ilə Salayev inzibati qaydada həbs olunub. Əlavə edək ki, Salayev vətən müharibəsində iştirak edib.